1,8 sot torpaq sahəsində kubcalı 3 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Evin dörd bir tərəfinə keçid mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Qarşısında eyvanı da var. İki tərəfdən də zirzəmi hissəsinə giriş mümkündür. Qazı, suyu, işığı daimidir. Yerləşmə yeri Sabunçu rayon Maşdağa qəsəbəsidir. Maşdağa notariusunun arxa hissəsidir. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Ətrafı da yaşayışdır. Daxil olaq evə. Eyvanı, dəhliz, pol laminatdır, tavanın hündürlüyü 3,10-dur. Sağ tərəfdə qonaq otağı. Pəncərələr həyətə baxır. Dəhlizin sonunda sağda bir yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Yeri də istipoldur. Dəhlizin sonunda solda ikinci otaq və girişdə solda isə mətbəx. Mətbəxdən də eyvana çıxış var. Evin yerləşmə yeri Maşdağa qəsəbəsidir. Notariusun arxa hissəsidir. 293 nömrəli məktəbə yaxın məsafədədir. Qiyməti 78 min manat, sənədi kubcadır. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiyməti yenidən qeyd edim, 78 min manat. Bu və ya digər elanlar üçün videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.